Azərbaycan səhiyyəsində xəstənin iltihablı sol ayaq əvəzinə sağlam ayağının həkim tərəfindən kəsilməsi nümunəsi var. Hətta həkim deyib ki, mexaniki səhv olub, dünyada bundan böyük cinayət ola bilməz. Bugün isə bəlli olub ki, həkim xəstənin kör bağırsağı əvəzinə nazik bağırsağını kəsib. Yəqin ki, bu rüsvayçılıq hələ uzun müddət davam edəcək. Sözümüzün canı odur ki, belə aşağı keyfiyyətli anormal tibb xidmətləri göstərən Səhiyyə Nazirliyimizin rəhbər şəxsləri milyonları hardan qazanır? Yəni, bunlar o dərəcədə savadsızdırlar ki, hansısa elmi kəşfdən, ixtiradan filandan söhbət gedə bilməz. Bəs bu boyda pullar hardandır? Axı, imkanlı adamların qarnı ağrıyan kimi xaricə qaçırlar. Bizim səhiyyə isə kasıb-küsub təbəqənin sanki dərisini və cibini soymaqla məşğuldur. Belə səhiyyə generallarından biri də Səhiyyə Nazirinin mavini. Qara Lady ləqəbli Nigar Əliyevadır. Görəsən, 61 yaşlı bu qadın hansı savadına, hansı bacarığına, hansı keyfiyyətinə görə ölkə səhiyyəsinə rəhbərlik edən şəxslərdən biridir. Media üzərindən apardığımız araşdırma zamanı bəlli oldu ki, Nigar xanımın adı son illər ərzində ancaq qalmaqallı hadisələrdə, büdcə vəsaitlərinin mənimsənilməsində və s. xoşa gəlməz işlərdə çəkilib, o da bəzi vəzifəli şəxslər kimi şəxsi imkanlarını yaxşılaşdırmaq barədə fikirləşir. Nazir mavini postuna qoyulana qədər maddi baxımdan sıxıntı yaşayan Nigar Əliyeva hazırda ölkənin ən varlı şəxslərindən birinə çevrilib. Bu illər ərzində Bakının müxtəlif ərazilərində mənzillər, ticarət obyektləri alıb, əlində olan səlahiyyətlərdən istifadə edərək qohumlarının adına apteklər, bir neçə özəl klinika açıb. Nigar xanımın oğlu Fərhad Əliyev isə xoşa gəlməz qoxuya mübtəla olub, müəyyən alışqanlıqları var. 002 nömrəli maşınların sahibi olan Fərhad Əliyev məşhur universitetlərdən birində oxuyur. Onun bahalı avtomobil kolleksiyası, şəhərin mərkəzində obyektləri, apteklləri var. Növbəti yazımızda Fərhad Əliyevin Julia xanım ilə sevgi macəraları və digər əməlləri barədə bəhs edəcəyik. Qeyd edək ki, xəbərlə bağlı məlumat gündəli bako.com saytında yer alıb. Səsləndirilən iddialarla bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.